Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vətən müharibəsində yaralanan daha iki qazimizi, Məmişov Bəşir Məhəddin oğlunu və Hüseynəliyev Faiq Bəhruz oğlunu yüksək texnologiyalı protezlərlə təmin edib. Qazilər Qubadlı uğrunda gedən döyüşlərdə yaralanıblar. Bu geniş funksiyalı müasir reabilitasiya vasitələri istifadəçilərə köməkçi vasitələr olmadan sərbəst hərəkətə, qeyri-bərabər səthlərdə də addımlamağa, dəyişən məkanlarda və məqamlarda maneəsiz dönməyə, eləcə də idmanla məşğul olmağa və s. imkan verir. Qeyd edək ki, Nazirlik yüksək texnologiyalı protezlərlə artıq 66 qazimizi təmin edib.